Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugünləri sizi yeni bir mənzillə tanış edəcəm. Mənzilimiz qanuni iki otaqdan ibarətdir. Ümumi sahəsi 70 kvadrat sahəyə malikdir. Qanuni iki otaqdan ibarətdir. Mənzilimiz yerləşir yeni tikilidə. İlk öncə olaraq mənzilin yerləşməsi haqqında qısaca məlumat verim. Mənzilimiz yerləşir yeni yasamalda. Əsəd Əhmədov küçəsində düz yol qırağında yerləşən yeni tikilidə yerləşir. Mənzilimiz 15 mərtəbəli yeni tikilinin 12-ci mərtəbəsində yerləşir. 70 kvadrat sahəsi var, qanuni iki otaqdan ibarətdir. İndi isə sizə mənzilin dəhliz xol hissəsini təqdim edirəm. Giriş qapısı da bizi qarşılayır, belə bir holumuz var. Mənzilimiz ideal təmirlidir. Ən üstün cəhətlərdən birində olan skvaznoydu, yəni yel çəkən mənzildir. Bura bizim zal otağımızdır, açıq şəkildə ətraflı təqdim edeyim. Geniş sahəsi olan belə bir zalımız var. Mənzilimiz gün görəndir, yel çəkəndir. Yəni, mənzil bütün günü gün görür. Yəni, hər iki tərəfdən mənzilə gün düşür, belə deyə. Gördüyünüz kimi, bura bizim mənzilin qonaq otağıdır. Mənzil təmir olunub, mənzildə təmirdən sonra yaşayış olmayıb. Gördüyünüz kimi, xol, mətbəximiz yerləşir, yataq otağımız, sanitar boşaqlarımız və bizim zal otağımızdır. İndi sizə mətbəximizlə tanış edeyim. Belə bir mətbəximiz var. Geniş sahəsi olan belə bir mətbəximiz var. Mətbəx mebeli də quraşdırılıb. Mətbəxdən eyvanımıza çıxışımız var. Qabağa açıqdır. Gördüyünüz kimi şəhərə görüntü var. Mənzilimiz qanuni iki otaqdan ibarətdir. 70 kvadrat sahəsi var. İndi isə digər otaqları sizə təqdim edeyim. Bura bizim yataq otağımızdır. Belə bir yataq otağımız var. Geniş sahəsi olan. Şəhərə görüntüsü var. Gördüyünüz ki, mənzilimiz yel çəkəndir, skvaznoydur. Bura isə bizim sanitar boşalımızdır. Belə bir geniş sahəsi olan sanitar boşalımız var. Bütün aksesuarlarla təhsis olunur. Əziz izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaraq yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olasınız. Mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaqdır. Həmçinin əlaqə nömrəsi. Xatırladım ki, mənzilimiz 70 kvadrat sahəyə malikdir. Qanuni iki otaqdır, yel çəkəndir. Düz yol qırağında yerləşir. Yeni Yasamallı Əsəd Əhmədov küçəsində 15 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Videomuzu izləyəcək üçün təşəkkürlər. Yeni videolarda görüşəndik.